Azərbaycan Qazaxıstana neft məhsulları satmaq üçün kifayət qədər imkanlara malikdir. Bunu dövlət neft şirkətinin prezidenti Rövnəq Abdullayev Qazaxıstanın Kazmunayqaz şirkətinin Azərbaycandan neft məhsulları almaq niyyətini şərh edərkən bildirib. Onun sözlərinə görə Sokar benzindən başqa digər məhsullar da sata bilər. Qazaxıstanda bu dəqiqə neft məhsulların çatışmamazlığıdır. Bu benzin, dizelin çatışmamazlığı var və onlar Rusiyadan həmişə alırlar. Rusiyada da bilirsiniz orada çatışmamazlığı var. Bizim benzin daxili tələbatımızı ancaq özümüzün bilirsiniz ki biz benzinə tələbat o qədər artıb ki özümüzü ancaq çatdırırıq. Çox az miqdarda ixrac edə bilərik. Amma dizeldə bir imkanlarımız böyüdü. Yağlarda, dizellərdə bir imkanımız var.